Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Yeni Azərbaycan televiziyasında bizim müsahibdir. Bizim müsahib isə Yardımlı rayon Sırıq kənd Nizami Əsgərov adına tam orta məktəbin direktoru İlahə İbrahimov və şagirdi Səməd İskəndərlidir. Biz hazırda Yardımlı rayonuna virtual olaraq qoşulacağıq və bizi səbirsizliklə gözləyirlər. Xoş gördük sizi. Təşəkkür edirəm. Deməli, İlahə xanım bizə müraciət etdiniz ki, bəs bizim məktəbdə belə bir istedadlı bir şagird var və bu şagirdi bütün Azərbaycan tanımalıdır, deyil mi? Biraz sizdən eşidək bu barədə. Bu təşəbbüs necə irəli gəldi siz tərəfdən? Mən özüm yardımcıyam. Mart ayında yeni təyinatla direktor vəzifəsinə gəldim. Və ilk işim də məhz burada tanışdıq oldu ki, şagirdlərlə və yaxud digər işlərlə və otağın birində Səmədin ilk, daha bilmirəm nə vaxt onu çəkmişdi, Nizami Gəncəvinin bir şəkili diqqətimi çəkdi ki, sonraki günlərdə də biz bərabər bir tədbirə getdik ki, sərgi var deyə öz rəsim əsərlərini göstərməyi ilə bağlı. Tədbirdə nəsə qaydanda uşaq nəsə bir ümitsiz formada, yəni həqiqətən gördüm, mən heyrət elədim onun çəkdiklərindən, çox gözəl çəkmişdi ki, yəni bir şagird var belə, hələ mən indi onunla tanış olmuşam, yardımlıda yaşadığım halda mən Səmədi indi tanımış olmuşam, özüm üçün də biraz heyfsiləndim və gördüm ki, uşaq nəsə Namit qayıdıb mənə dedi ki, müəllimə, nə olacaq ki, elə belə tədbirlərə getdim, göstərdim, nə olacaq bunun adı? Dedim, inşallah sizin üçün çox yaxşı olacaq, sənin üçün hələ 10-cu sinifsən, onun sinif olduğu müddətdə bütün yardımlı səni tanıyacaq. Hissə-hissə bütün Azərbaycan səni tanıyacaq ki, bu istedaddır. Hələm-hələm uşaqlarda olmaz belə bir şey. Sadəcə onun sadə qələmlə çəkdiklərini hələ görmüşdüm. İstedadlı gənclərimizi həm tanıyıb, həm də tanıtmaq da bizim bir misiyamızdır. Və sizə bu təşəbbüsü göstərdiyiniz üçün təşəkkür edirik. Biraz da Səmədi dinləyək. Səməd, səni tanıyaq. Bildiyim qədərlə 16 yaşım var. İstedadını bugün istedadın haqqında danışırıq. Özün haqqında nələr deyərsən? Yardımlı rayonun Sırıq kəndində doğulmuşam və burada yaşayıram. Uşaqlıqdan bəri ümumiyyətlə qələmə, dəftərə çox həvəsim olub, rəsm çəkməyə həvəsim olub. Demək var ki, 3 il ərzində bu günə qədər özümü inkişaf etdirdim rəsm sahəsində. Çoxlu araşdırma hesabına, sosial medialarda, başqa rəssamlardan araşdırma əsasında işimi inkişaf etdirdim və əlavə bu səviyyəyə çatdım. Müəllimə, və qeyd etmişdin ki, nə olacaq bu nəticəsi? Amma görürsən, nəticə həqiqətən də öz sözünü deyir və bugün səni izləyir bizim izləyicilərimiz. Və sənin əl işlərinə necə tanış ola bilərik biz? Öndərim Seyidə Əliyevin izinlik nasibətlə. Bu deyil, ancaq yalnız karandaşlardan istifadə eləmişəm. Başqa digər rəsimlər də var. Olduqca gözəl. Qeyd etdinmi, neçə müddət ərzində? Onu 8 gün müddətində burası. 8 gün. Lakin normalda daha uzun çəkir. 1 ay, 2 ay çəkən rəsimlər də var. Bunu daha çox vaxt sərf etmişəm gün ərzində, ona görə daha qısa müddət ərzində baş edəm. Həqiqətən çox istedadlısan, Səməd. Səni tanımağımız çox şad olduq. Digər şəkil diqqətimizi çəkdi. Bildiyim qədərlə şəhidimizin şəklidir. Şəhid Nurlan Avaçişiyev Sumqayıtda anadan olub. Bu da Vətən müharibəsinin, 2-ci Qarabağ müharibəsinin şəhid olunmuş. Ən gənc oğullarımızdan. Ümumiyyətlə, çoxlu şəhid seçmişəm. Lakin çoxlu Vətən müharibəsi qəhrəmanları olsun, şəhid şəkillər olsun. Hamısı ailələrinə göndərilib, yaxınlarına əldə olan çox şəhid yoxdur bu arada. Sonra həmin şəkili çəkdiyi ilə bağlı şəhidimizin ailəsindən əlaqə yarada bildin, danışa bildin mi, təqdim etdin mi? Bacısından əlaqə saxlamışdım, bəli. Danışmısan, elə mi? Bacısı Instagramda izləyirəm. Aha, necə qarşıladılar? Elə xoş qarşılamışdım, minnətdarlığını bildirmişdim. Növbəti işlərinə də tanış ola bilərik, yanındadırsa. Kevin də buradadır. Kevin obrazıyı da təşkilindir. Bəli. Yeni ərəfəsini təşkilindir. Bir bundan ərəfəsini. Tamam.
İndi Səməd, sən davam etdirməyi düşünürsən yoxsa hobbi kimi yanaşırsan? Necə olacaq? Gələcək sənətin peşən olacaq sənin rəssamlıq. Gələcəkdə hələ ki maliyyə, iqtisadiyyat yönümü çalışacağım. Lakin eğer dediğim gibi imkan ve şərait olsa rəsm sahasında da ilerlemek istedim. Hansı ki art studiya falan atmak, bu sahada daha da ilerlere getirmek, tələbə qəbul etmek gibi olur. Səməd, bizim için çok hoş oldu seni tanımak. Özün hakkında informasiya verdin, işlerin hakkında. Hakikaten çok hoş oldu. Ümid edirəm derslerin de yaxşı olar bundan sonra. İstediğin kimi həm maliyyə sahəsində, həm rəssamlıq peşəsində adımızı ucalara, zirvələrə qaldırarsan, artıq sənin növbəti uğurlarını da işıqlandırarıq. Çok sağ olun, minnettarım. Teşekkürler. Biz teşekkür ederiz. İlham Əhməd, sizin əlavəniz olacaq. Əlavələrim xüsusən Səmədin anası içindir ki, Səmədə bu istedadın xüsusən də anadan keçməsi məni çox sevindirdi ki, bir xanımın yarımçıq qalan arzuların övladı onu irəli apardı. Bəlkə də zamanında pis olub ki, mən niyə irəli gedə bilməmişəm, amma bu günləri oğlu ilə baxıb, bəlkə də fəxr edir və yarımçıq qalan arzular deyək də. Çünki zamanında o da istəyərdi bu sahə üzrə geçsin, amma imkan, şərait, yəni yardımının olan bu çətin şəraiti, uşaqlar o deyirlər, uşaqlar var, şərait yoxdur. Yəni ki, həqiqətən də Səməd kimi neçə uşaqlar var. Səmədin anası kimi neçə valideynlər olub ki, öz uşaqların irəli indi, şükür Allah'a aparmaq. Özgür siz olmuşsunuz ki, misal üçün Səmədin anasının arzusu artıq yer seyrəşir. O bəlkə də elə, özü də öz arzusuna çatmış kimi hiss eləyər. Bir də oğlu da belə irəli getməyəcək. Yəni o xanımı hal-hazırda tanımasam da, görməsəm də, nə xoş mənə ki, bir xanımın arzuları da gerçəkləşdi öz oğlu ilə. Biz sizə teşekkür ederiz bu görüşe göre, Çok sağ ol. virtual görüşe göre. Belə, bugünkü virtual bağlantımız sona çatdı. Biz ise sizinle yeniden görüşme ümidiyle ayrılırız. Sağ olun, salamat kalın. Thank you.